İsrailin Azərbaycandakı səfiri George Stick Ermənistan Silahlı Qüvvələrinin Gəncəyə raket zərbələri nəticəsində həlak olan 13 yaşlı Artur Mayakov barədə paylaşım edib. Xəbər veririk ki, diplomat bu barədə öz Twitter səhifəsində yazıb. İsrailin Azərbaycandakı səfiriyəm, 12 ildir diplomatam, mən ümumiyyətlə vədlərimi yerinə yetirənəm, ancaq bu dəfə sözümü tuta bilmədim. Bir iki həftə əvvəl raket zərbəsinə məruz qalmış Gəncə şəhərini ziyarət etdim. Yaşayış yerinə dəyən ziyana baxmaq üçün getmişdim. Bir çox yerli sakin, qorxunç hekayələri paylaşmaq üçün mənimlə danışmağa gəlmişdi. Sonra təxminən 12 yaşında bir gənc oğlan mənə yaxınlaşdı. İsrailin yaxşı həkimləri olduğunu eşitdiyini söylədi. İsrailin xəstəxanada olan dostunu xilas edə bilib-bilməyəcəyini soruşdu. Xalası mənə şəkilləri göstərdi. Gözləri dolu idi. Bombardıman nəticəsində yaralanıb, xəstəxanada komadadır. O yaxşı uşaqdır, xahiş edirəm, ona yardım edin, dedi. Bu mənə dərindən toxundu, kömək edəcəyimə söz verdim. Oğlanın adını götürdük, bu Artur Mayakov idi. Artıq həmin axşam nə edə biləcəyimizə baxmağa başladıq, ancaq vədimi yerinə yetirə bilmədim. İki gün sonra artıq Artur aldığı yaradan öldü. 13 yaşındaydı. Qəlbim qırıldı. Bir neçə gün öncə Bakıdakı Rus Pravoslav kilsəsinə baş çəkdim. Artur üçün dua etdim və şam yandırdım. Verdiyim sözə əməl etmədiyim üçün bağışlanmağımı dilədim. Ruhun şad olsun Artur. Qoy bu bölgənin uşaqlarının daha sülh gələcəyi olsun. O qeyd edib.